Salam, hörmətli tamaşaçılar, mən Rahim Acıyev, siz Azadlıq qəzetinin YouTube kanalında salamlayıram. Bugün mən, deməli, bugünkü söhbətimiz bizim daha doğrusu tarixi mövzuda olacaq, amma bu, deməli, tarixin çox dəhşətli hadisələrinə istinad eləyəcəyik və əlbəttə ki, indiki dövrdə baş verən hadisələrə də biz təbii ki, işıq salacaq. Çünki bunlar oxşar hadisələrdir. Yəni, deməli, İkinci Dünya Müharibəsinin, deməli, İkinci Dünya Müharibəsi başlamazdan əvvəl baş verən hadisələr və, deməli, elə indi baş verənlər arasında paralellər axtaracağıq, subyektlərin, deməli, motivləri, məqsədləri haqqında danışacaq. Bu, deməli, haqqında danışmaq istədiyimiz məsələ nə barədədir? Bu, 1939-cu ilin avqust ayının 23-də Sovet İttifaqı ilə, yəni, deməli, açıq desək, iki diktator, tarixin iki qanlı diktatoru, despotu arasında onların xarici işlər nazirlərinin adı ilə tarixə düşən sənəd imzalandı, Molotov-Ribbentrop paktı adlanır. Bu barədə biz söhbət eləyəcəyik, deməli, Surxan bəylə, Surxan Lətifovla. Surxan Lətifov bu, o dövrü çox yaxşı bilən mütəxəssislərdəndir. Deməli, biz dünən söhbət eləmək istəyirik, amma təəssüf ki, texniki imkanlarımız məhdud olduğundan biz onu dünən eləyə bilmədik. Amma qurt keçindən yeyib, hadisədən onsuz da 80 neçə il keçib. Təbii ki, bugünkü hadisələrlə də paralel aparacaq. Surxan bəy, xoş gördük sizi. Salam, mən də sizi və bütün tamaşaçılarımıza salamlayıram və başlayaq mələyə. Deməli, bilmirəm, 1939-cu ilin avqustun 23-də oldu da o hadisə. Deməli, mən dərhal deyim, bunu deməyə bilmərəm, 1989-cu ilin avqustun 23-də Estonlar, Latışlar və Litvalılar 1 milyondan artıq insanın, deməli, düzüldüyü bir zəncir yaratdılar. Tarixin çox maraqlı, möhtəşəm hadisələrindən biri idi. Onlar 1989-cu ildə bu hadisə olub. Onlar, deməli, tarixi unutmadıqlarını göstərdilər və eyni zamanda üç xalqın 1939-cu il 23 avqust Molotov müqaviləsinin, iki qanlı diktatorun müqaviləsinin dəhşətli zərbələrini almış o xalqların bu hərəkəti çox möhtəşəm hərəkət idi. Surxan bəy, keçək o hadisəyə. Necə oldu ki, iki diktator birdən, özü də bəllidir ki, ikisi də cahangirli iddiasındaydı, amma necə oldu razılaşdılar? Deməli, o dövr hadisələrini təhlil edəndə, xüsusilə 1939-cu il 23 avqust protokollarını, yəni Molotov bu tarixdə daha çox Molotov-Ribbentrop anlaşması protokolu kimi tarixə düşüb. Ümumiyyətlə, bu İkinci Dünya Müharibəsinin əsas təkan verən faktorlardan biri oldu. Bütövlükdə isə bu protokola və bütövlükdə İkinci Dünya Müharibəsinə münasibətdə biz Sovet tarixşünaslığında və o cümlədən müasir dövrdə Rusiya tarixşünaslığında çox böyük saxtakarlıqlar müşahidə edirik. Və bu saxtakarlıqlar demək olar ki, İkinci Dünya Müharibəsi və xüsusilə də Molotov-Ribbentrop paktına aid etmək olar. Məsələ bundadır ki, Molotov-Ribbentrop paktı ilk növbədə iki diktator arasında imzalanmış bir razılaşma idi. Yəni, faktiki olaraq Şərqi Avropanın nüfuz dairəsinə bölüşdürülməsi paktı hesab olunur. Doğrudur, buna gedən yollar tamamilə uzun bir yol hesab etmək olar. Amma qısaca olaraq belə demək mümkündürsə, Molotovla Ribbentrop arasında imzalanmış həmin razılaşma, gizli protokol o dövrdə dünyanın taleyini müəyyənləşdirdi. Yəni, Avropada gələcək müharibənin taleyini müəyyənləşdirdi. Əslində, bu təklif məhz Stalin tərəfindən irəli sürülmüşdü.
Yəni bunu Sovet tarixşünaslığı və Rusiya tarixşünaslığı gizlədi. Bu təklif Avropanın, Şərqi Avropanın nüfuz dairəsində bölüşdürülməsi təklifi məhz Stalin tərəfindən təklif olunmuşdur. Bunu sübut edən əsas məsələ sentyabrın 20-sində Almanya kansleri Adolf Hitlerin Stalinə göndərdiyi məktubda biz görə bilərik. Sentyabrın 20-sində Hitler Stalinə məktub göndərir və həmin məktubda belə bir ifadə gedir ki, mən bizim xarici işlər naziri von Ribbentrop'u sizin yanınıza göndərirəm, Moskvaya göndərirəm və o sizin təklif Şərqi Avropaya da təklif etdiyiniz bütün şərtləri müzakirə etməyə və müqavilə imzalamağa səlahiyyətlidir. Yəni belə bir sala. Yəni burdan görünür ki, bu təkliflər məhz Stalin tərəfindən irəli sürülmüşdür. Əslində Şərqi Avropanın, deyib bütövlükdə Avropanın bölüşdürülməsi təklifi hələ Stalin tərəfindən hələ aprel ayında. Yəni 39-cu ilin aprel ayında. Bəli, 1939-cu il aprel ayında müttəfiqlərə, yəni Böyük Britaniya və Fransaya təklif olunmuşdur. Belə bir təklif də Stalin həmin ölkələrə təklif etmişdi və o dövrdə əslində bunu bir məna açıq formada ifadə etməmişdi. Söhbət nədən gedir? Bildiyiniz kimi o dövrdə başlayaraq aprel ayından başlayaraq Böyük Britaniya və Fransa və SSR arasında danışıqlar gedirdi. Həmin danışıqlar Avropada təhlükəsizlik sisteminin yaradılması məsələsidir. Yəni Birinci Dünya müharibəsindən sonrakı Avropada mövcud qüvvələr nisbəti dəyişmişdi. Yeni bir siyasi və hərbi vəziyyət yaranmışdır. O dövrdə əslində belə demək mümkündürsə müharibənin sonrakı ilk dövrlərində 1919-cu ildən sonra Fransa Şərqi Avropada yeni bir hərbi siyasi blok yaratmaq təşəbbüsü ilə çıxış etmişdi və bu istiqamətdə bir növ sponsorluq edirdi. Xüsusilə də Fransanın o dövrdə xarici işlər naziri Louis Barthou bu işlərə rəhbərlik edirdi və kiçik Antanta deyilən bir ittifak yaratmaq cəhdləri edildi. Bura Polşa daxil idi, Çexoslovakiya daxil idi, Macaristan daxil idi, Rumuniya daxil idi. Yəni belə bir təşəbbüs edildi. Amma bu təşəbbüs nəticə etibarilə iflasa uğradı. Məsələ ondadır ki, bu ölkələrin əksəriyyəti, istər Macaristan olsun, istər Çexoslovakiya olsun, bu ölkələrin əksəriyyəti məhz Birinci Dünya müharibəsi zamanı Avstriya-Macaristan imperiyasının süqutu nəticəsində müstəqilliyi əldə etmiş ölkələr idi. Eyni zamanda bu ölkələr arasında çox ciddi ərazi mübahisələri var idi. Məsələn, Çexoslovakiya ilə Macaristan arasında, Çexoslovakiya ilə Polşa arasında çox ciddi ərazi iddiaları var idi. Və buna görə də nəticə etibarilə Fransanın bu təşəbbüsü bir növ iflasa uğradı. Və bildiyiniz kimi Louis Barthou suiqəst nəticəsində, Alman kəşfiyyatının suiqəst nəticəsində qətlə yetirildi və o Louis Barthou'nun qətlə yetirilməsindən sonra suiqəst nəticəsində qətlə yetirilməsindən sonra bu təşəbbüs demək olar ki, tamamilə dağıldı. Amma Louis Barthou'nun əsas siyasəti məhz SSR-nin təcriddən çıxarılmasına yardım etdi. Yəni məhz nəzərə almaq lazımdır ki, məhz Louis Barthou'nun təşəbbüsü ilə, Fransanın təşəbbüsü ilə SSR-i o dövrdə Millətlər Liqasına üzv qəbul edildi və Çexoslovakiya ilə eyni zamanda qarşılıqlı hərbi yardım haqqında müqavilə imzalandı. Yəni artıq SSR bir növ dünyaya açılırdı. Və bu təşəbbüs Louis Barthou tərəfindən, xüsusilə bu istiqamətdə Louis Barthou'nun böyük rolu var idi. Amma sonradan məlum oldu ki, Sovet İttifaqı heç də SSR-i heç də faşist Almaniyasından, Hitler Almaniyasından faktik olaraq heç nəylə fərqlənmir. Əksinə SSR-i Stalin daha professional şəkildə maskalanmış, daha ustacasına, siyasətdə daha ustalıqla oynamaq imkanına malik olan bir şəxsdir. Yəni bunu etiraf etmək lazımdır ki, doğrudan da Stalin beynəlxalq siyasətdə bir növ o dövrdə belə deyərdim ki, qrasmesterlik nümayiş etdirdi. Yəni kifayət qədər professional siyasət yeritdi və Hitlerdən fərqli olaraq. Və bu
Geldim bildiğiniz gibi 1939. yıl Noyabr'ın 30'una kimi. Yani Noyabr'ın 30'unda Stalin bildiğiniz gibi Finlandiya'ya hərbi tacavüz etdi. Sovyet-Fin müharibəsi başlandı ve 1940-cı il Mart'ın 12'sine kimi devam etdi. Yani bütün bu prosesler tesadüfi değildi. Bütün bu hadiseler İkinci Dünya Muharebesinin bir tərkib hissəsiydi. Ve qeyd etdiyimiz kimi bu təşəbbüs deməli Avrupa SSR-iyle Böyük Britanya ve Fransa arasında gedən danışıqlar zamanı mayın 3'ünde mayın 3'ünde o dövrdə bu danışıqları SSR tərəfindən Xarici İşlər Naziri Maksim Litvinov. Aparırdı. Ve Litvinov mayın 3'ünde vazifeden uzaklaştırıldı. Ve Xarici İşlər Naziri o dövrdə Vyacheslav Molotov'a verildi. Yani Vyacheslav Molotov eyni zamanda bildiğiniz gibi SSR Halk Komissarlar Sovetinin sədriydi. Eyni zamanda Xarici İşlər Naziri de postunu da elde etdi. Ve bu danışıklar zamanı artık Molotov'la giden danışıklar zamanı SSR tərəfi, yəni Molotov belə bir termin irəli sürdü, təşəbbüs irəli sürdü. Deməli, Avropadakı ölkələrin milli təhlükəsizliklərinə indirect, yəni bilavasitə təhlükə yarandığı təqdirdə Böyük Britaniya, Fransa və SSR-i həm ölkələrə ordu yer edə bilərlər. Yəni, bilavasitə təhlükə dedikdə nə nəzərdə tutulur? Yəni abstrakt anlayışdır. İstənilən anda SSR-i deyək ki, belə hesab edə bilər ki, Çexoslovakiyanın milli təhlükəsizliyinə təhlükə var. Və bu Polşanın milli təhlükəsizliyinə təhlükə var kənarda. Və bu həmin razılaşmaya əsasən istənilən an Polşaya, Çexoslovakiyaya, Pribaltikaya, Finlandiyaya ordu yer edə bilər. Yəni bu faktiki olaraq Avropa SSR tərəfindən Avropanın Böyük Britaniya, SSR-in və Fransa arasında nüfuz dairəsinə bölüşdürülməsi təşəbbüsü idi. Amma Qərb müttəfiqləri, Böyük Britaniya və Fransa bu danışıqlara Avropada yeni bir təhlükəsizlik sisteminin yaradılması, Almanya'nın iddialarına karşı bir hərbi blokun yaradılması funksiyası kimi baxırdı. Yani burada yanaşmalar tamamıyla farklı idi. Stalin ve resmi Moskva, Paris ve London arasında dünya görüşleri tamamıyla probleme yanaşma tamamıyla farklı yanaşmalar idi. Ve bu meseleleri Molotov'un bu təşəbbüslə çıxış etməsi, yəni SSR-nin bu təşəbbüslə çıxış etməsindən sonra bu informasiya Avropa ölkələrində Avropa diplomatları arasında yayılmağa başladı. Və ilk növbədə Pribaltika ölkələri və Şərqi Avropa ölkələri, o cümlədən Polşa, Çexiya, Macaristan, Çexoslovakiya və s. ölkələr öz təhlükəsizliklərini müdafiə etmək üçün Almanya ilə yaxınlaşma siyasətini yeritməyə başladılar. Yəni doğru da SSR-i Almanya ile Polşa arasında hele karşılıklı təhlükəsizlik hakkında, hücum etmeme hakkında müqavilə 1934. ilde imzalanmıştı. Ama mesela Pribaltika ülkeleri ile Almanya arasında bile bir müqavilə yok idi. Mesela bu informasiya çıktıktan sonra, SSR-in bu təşəbbüsü aşkar olunduktan sonra, tabii ki ülkeler, Şarkı Avropa ülkeleri öz milli təhlükəsizliklerini üçün ən böyük təhlükə Rusiyadan görürdülər. Və bu da təsadüfi deyildi. Və hətta Sovet tarixşünaslığında dəfələrlə qeyd olunur ki, 1938-ci ilin sentyabrında Münxen protokolları imzalandı, Münxen razılaşması imzalandı və həmin razılaşmadan dərhal sonra Almanya Sudet vilayətini sentyabrında Sudet vilayətini götürdü Çexoslovakiyanı. Eyni zamanda axı nəzərə almaq lazımdır ki, bayaq qeyd etdiyimiz kimi Çexoslovakiya ilə Polşa arasında da ərazi iddiaları var idi. Və necə deyirlər, müqavilənin imzalanmış, Münxen müqaviləsinin mürəkkəbi qurumamış, Polşa Çexoslovakiyanın Tişin vilayətini işğal etdi. Ora ordu yeridir. Yəni bu və Çexoslovakiya ilə SSR arasında qarşılıqlı hərbi yardım haqqında müqavilə var idi. Və
Ve SSR'i her vasıta ile, bütün vasıta ile teklif edirdi ki Sovyet koşunları Çekoslovakya arasında, mes Polşa arasından daxil olsun. Polşa arasından geçerek daxil olsun da. Ama Polşa buna tabii ki etiraz edirdi. Neye göre etiraz edirdi? Çünkü qeyd etdiyimiz kimi Polşa ile Çekoslovakya arasındaki münasibetler işte normal münasibetler değildi, arazi iddiaları var. Şimdi siz təsəvvür edin ki, İki devlet arasında karşılıklı iddialar var, konflikt var mı? Ve üçüncü taraf, ikinci tarafın keyrine iddia edir ki, gel senin arazinden istifade edeyim, senin de konflikte olan ülkeye yardım edeyim. Yani bu absürt bir yanaşmadır. Surhan Bey, mən sizə bir söz deyim. Siz dediniz ki, o vaxtı güya daha diplomatik görünürdü Stalin. Stalin şeyinde, şeytan xüsusiyyətləri təbii ki, onda var idi. Qanlı diktator idi filan, amma o deməli yəni belə bəzi hallarda həqiqətən də kifayət qədər deməli kobud hərəkət etməklə yanaşı incə üsullara da əl atmağı bacarırdı. Amma sizə bir şey deyim, ağlıma gəldi elə bilmirəm indi. Mən təbii ki mütləq həqiqəti iddia etmirəm. Bəlkə bu onunla bağlı idi ki, o vaxt Almanya daha güclü idi, Sovet İttifaqı zəif idi bəlkə hərbi cəhətdən, ona görə deməli Stalin çəkinirdi. Stalin çekinmirdi. Stalin bir ismi SSR'i her vasıta ile Avrupa'da yeni muharebenin başlanmasına maraqlıydı. Global bir muharebe ile maraqlıydı. Çünkü böyle hesap olurdu. Axı SSR'in harici siyaset konsepsiyasının esasında ne dayanırdı? Permanent inqilab doktrinasına esaslanırdı. Yani böyle hesap et başlayıp Proletar inqilabı deyirdiler. Bəli, daimi inqilab, permanent inqilab, o Parvus tarafından işlenip hazırlanmış, sonradan Trotski tarafından təkmilləşdirilmiş bir inqilab nəzəriyyəsiydi. Bolşeviklər belə hesap edirdiler ki, onlar 19, Birinci Dünya Muharibəsi Rusiyada Çar'ın hakimiyyətdən devrilməsi və nəticə etibarilə bolşeviklərin hakimiyyətə gəlməsinə səbəb oldu. Sol qüvvələrin hakimiyyətə gəlməsinə səbəb oldu. Və Avropada yeni müharibənin başlanması, eyni zamanda digər Avropa ölkələrində sol qüvvələrin, komünistlərin, bolşeviklərin nəzarətində olan sosialist partiyaların, sol partiyaların hakimiyyətə gəlməsinə səbəb olacaq. Yəni bunlarda belə bir təfəkkür, təsəvvür var idi. Həmçinin axı nəzərə almaq lazımdır ki, Sovet hakimiyyətinin ilk dövrlərində SSR-i, Lenin başda olmaqla SSR-i Almanya'da bu inqilabı etmək istəyirdi. O dövrdə Ernst Thälmann, Rosa Luxemburg'un rəhbərliyi ilə Rotfront, komünistlər, Rotfront deyilən bir cəbhədə birləşmişdilər və orada Weimar Respublikasında bir növ xaos yaranmışdı və SSR-i hər vasitə ilə məhz komünistlərə yardım edərək Almanya'da hakimiyyəti ələ götürməyə çalışırdılar komünistlərin vasitəsilə. Amma sonradan Lenin və Bolşeviklər bu plandan imtina etdilər. Və bunun da əsas səbəbi nə idi? Bunun da əsas səbəbi bunda idi ki, Lenin və Bolşeviklər başa düşdülər ki, əgər Almanya'da komünistlər hakimiyyətə gələrsə, yeni bir sosialist dövləti Almanya'da yaranarsa, bu Rusiyadakı bolşeviklərin, Rusiyanın arxa plana keçməsi deməkdir. Çünki Rusiyadan, SSR-dən fərqli olaraq Almanya sənaye baxımından inkişaf etmiş ölkədir. Orada fəhlə təbəqəsi daha geniş, daha böyük təbəqəyə malik idi. Eyni zamanda Rusiyadan, SSR-dən fərqli olaraq Alman fəhlələri daha dünya görüşlü, daha aktiv təbəqə hesab olunurdu. Və bu Rusiya bolşeviklərinin Alman komünistləri ilə müqayisədə arxa plana, yəni təşəbbüsün Almanya'ya keçməsindən, sosialist təşəbbüsünün Almanya'ya keçməsindən ehtiyat etdilər. Və buna görə də bir növ o prosesə bir növ son qoymağa məcbur oldular ki, özləri arxa plana keçməsinlər. Çünki əgər Almanya'da komünist rejimi qurulurdusa, o zaman Almanya əsas lokomotiv, aparıcı dövlət olurdu. Mən üzr istəyirəm, bu məsələ ilə bağlı bir şey deyim, yadıma düşdü onu deyim. Çünki çox məşhur bir söhbət var. Deməli, Max Weber'lə Josef Schumpeter arasında
bir Alman və bir Avstriyalı arasında, deməli, çox maraqlı bir söhbətdir. Bu Bolşevik inqilabı qalib gələndən sonra, inqilab yox, o çevriliş idi əslində. Çevriliş. Bəli, Bolşevik çevrilişindən bir müddət sonra bunların söhbəti olub və bu söhbət tarixdə qalıb. Max Weber-lə, böyük Alman sosioloqu ilə, deməli, bu Schumpeter də dövrün nəhəng alimlərindən idi. Onların arasında çox maraqlı bir söhbət olub. Siz dediniz ki, bolşeviklər fikirləşdilər ki, almanlar deməli müxtəlif parametrlər üzrə daha öndədilər, istər sənaye, istərsə də əhalinin səviyyəsi filan. Deməli, o söhbət yadıma düşdü, ona görə deyirəm, Max Weber deyir ki, xəbəriniz varmı? Rusiyada belə bir hadisə baş verdi. Onların arasında dialoq belə olur ki, Weber deyir ki, əslində, deməli, Rusiya kimi geridə qalmış hər cəhətdən də, yəni Avropa ilə müqayisədə geridə qalmış bir ölkədə belə hadisənin baş verməsi çox dəhşətli nəticələr doğuracaq. Schumpeter deyir ki, gör nədir, Schumpeter deyir ki, mənim üçün başlıcası odur ki, bu sosializm söhbəti kağız üzərindən real həyata gəlir və adamlar onu bütün dəhşətləri ilə görəcəklər. Yəni, bax, bu kontekst aralarında söhbət olur ki, ora geri qalmış ölkədə orada, yəni faktiki ki, adamlar təbii ki, elə fundamental düşüncə sahibi olduqlarından onlar o inqilabın necə dəhşətli nəticələr verəcəyini də proqnozlaşmışlar. Surxan bəy, deməli, bir şey soruşum sizdən, biraz dəqiqləşdirək. Açığı, mən oxumuşam vaxtı ilə, o qədər də yaxşı yadıma qalmayıb. Yəni, bu Molotov-Ribbentrop paktı ilə o bölgə necə aparıldı? Yəni, konkret yadınızdadır mı ki, kimin payına? Deməli, sentyabr, avqustun 23-də Ribbentrop Moskvaya gəlir və bu Moskvaya gəlməzdən əvvəl biz Almaniyanın propaganda naziri Goebbels var idi. Goebbels gündəliyində belə bir sözlər yazır ki, artıq avqustun 23-də Ribbentrop Moskvada olacaq. Bu gecə rahat yata bilərik. Yəni, öz gündəliyində belə bir söz yazır. Goebbels. Və Ribbentrop Moskvaya gəldikdən sonra Stalinlə görüşür. Stalin həmin görüş zamanı Şərqi Avropanı, konkret olaraq Şərqi Polşanı, xüsusilə Polşanın bölüşdürülməsini təklif edir. 18-ci əsrdə neçə dəfə bölüşdürülən Polşa bədbəxt yenidən? Bəli, yenidən bölüşdürülür. Yəni, əslində burada doğrudur, Polşanın coğrafi, geopolitik mövqeyi də nəzərə alınmalıdır. Çox böyük əhəmiyyətli bir geopolitik mövqeyə malikdir Mərkəzi Avropada. Eyni zamanda həm də buna təkan verən əsas faktorlardan biri məhz Stalinin polyaklara, Polşaya şəxsi nifrəti məsələsidir. Çünki 1920-21-ci illər Sovet Polşa müharibəsi baş verdi. Sovet tərəfindən müharibəyə Marshal Tukhachevski rəhbərlik edir və hətta Varşavaya qədər gedib çıxdılar. Amma Varşava yaxınlığında Pulsitskin rəhbərliyi ilə Polşa ordusu Sovet qoşunlarını, Rus qoşunlarını darmadağın etdi və Tukhachevski qaçdı. Və bu müharibəyə Politbürodan, o dövrdə Politbürodan kurasiyanı Stalin edirdi. Və Stalin Lvovda oturmuşdu. Gedib Lvovda oturmuşdu. Və Pulsitski, Polşa qoşunları ki, qalib gəldilər, irəlilədilər. Bu zaman Stalin ordunu başlı-başına qoyub qaçdı Moskvaya. Və bu Stalinin biografiyasında ən biabırçı bir dövr, bir səhifə idi. Ona görə Stalinin polyaklara şəxsi nifrəti var idi. Ki, onun biografiyasına bir minus yazdılar polyaklar. Üzr istəyirəm, katında 15 min polyak zabitinin öldürülməsi, həmin katın, Belarusun deyəsən, katın deyilən kəndidə də, o ərazidə deyəsən, 15 min Polşa zabitini öldürmüşdülər, güllələmişdilər. Bəli, bəli. O məs bu burdan oradan əsası oradan qoyulur ki, yəni Stalinin polyaklara şəxsi bir nifrəti var idi. Və o görüş zamanı doğrudur. Almaniya bilirdi ki, Stalin Avropanı bölüşdürmək təkliflərinə, ərazi təkliflərinə çıxış edəcək, amma konkret məlum deyildi ki, hansı təkliflər.
Ve Stalin o dövrdə təklif edər zaman Ribbentrop bir növ diplomatik danışıqlarda pauza aldı və yan otağa keçərək Berlinə zəng etdi, Hitlerlə danışdı və Stalinin təkliflərini Hitlerə çatdırdı. Hitler də öz növbəsində buna bir növ razılıq verdi və bu müqavilə əsasında Pribaltika ölkələri Latviya, Estoniya, Rus SSR-nin nüfuz dairəsinə daxil edilir. Rumuniyanın Bessarabiya ərazisi eyni zamanda Rusiyanın SSR-nin nüfuz dairəsinə daxil edilir. Finlandiya SSR-nin nüfuz dairəsinə daxil edilir və Polşa iki hissəyə bölünür. Doğrudur, Polşanın konkret iki hissəyə bölünməsi və sərhədlər hardan keçməsi məsələsi müzakirə olmur. Sadəcə olaraq iki dövlət arasında bölüşdürülür. Və bu müqavilə əsasında 1939-cu il və belə qərar qəbul olunur ki, belə razılaşma əldə olunur ki, hər iki ölkə eyni zamanda Polşaya daxil olur. Və 1939-cu il sentyabrın 1-də, yəni Almanya artıq hazır idi. Almanyanın bildiyiniz kimi Polşanın işğal etmək haqqında bir planı var idi. Yəni aprel ayının 11-də Weiss planı deyilən bir plan var idi. Hitler imzalamışdı. Almanya hazır idi. Və SSR-i o dövrdə bir növ özünü kənara keçdi. Sentyabrın 1-də ki, Almanya müharibəyə başladı. Və bu müharibə və SSR-i də eyni zamanda Şərqdən Polşaya daxil olmalı idi. Amma SSR-i daxil olmadı. Sovet qoşunları Polşaya daxil olmadı. Və Almanya'da təsəvvür edin ki, müharibə artıq başlanıb. Sentyabrın 3-də Fransa və Böyük Britaniya, Almanya müharibə elan edir və artıq müharibə başlanıb, Avropada müharibə faktik olaraq başlanıb. Amma SSR-i Stalin öz üzərinə götürdüyü öhdəliyi yerinə yetirmir. Yəni Polşaya daxil olmur. Və təsəvvür edin ki, Berlindən dəfələrlə teleqramlar gedir SSR-iyə. Moskvaya teleqramlar gedir, Xarici İşlər Nazirliyinə teleqramlar gedir ki, Berlindən bəs danışmışıq, razılıq əldə olunub, biz daxil olmuşuq, siz də Şərqdən daxil olmalısınız, amma daxil olmursunuz. Nəsə Stalin bunu gözləyir. Və Stalin nəyi gözləyir? Stalin burada belə hesab edir ki, o Almanya ilə Fransa və Böyük Britaniyanı qarşı-qarşıya qoyacaq və müharibə bu ölkələr arasında müharibə dərinləşdikcə, uzandıqca hər iki tərəflər bir-birini gücdən salacaqlar. Və bundan istifadə edən Stalin nəticə etibarilə Şərqi Avropada öz mövqeyini, Avropada öz tövrükdə Avropada öz mövqeyini mövqeyi demək olmaz, faktik olaraq işğaldan gedir söhbət. Nəzarət altına almaq imkanı yaranacaqdır. Faktik olaraq Avropanı işğal edəcək. Bəli, təsadüfi deyil ki, belə bir plan var idi. 1945-ci ildəki artıq müharibə başa çatdıqdan sonra Marshal Zhukov təşəbbüsü var idi. Stalinə belə bir təkliflə irəli sürmüşdür ki, əgər istəyirsinizsə, biz hazırıq Avropanı Atlantik okeanına dək sosialistləşdirək. Yəni, Sovet SSR-nin belə planları var idi. Və o dövrdə Senkab artıq Rusiya, Stalin gördü ki, Polşa, Fransa və Böyük Britaniya Almanya ilə müharibədə bir o ciddi yanaşmır. Yəni, əslində bu ölkələr müharibəyə hazır da deyirdilər. Ya Fransa, ya da Böyük Britaniya. Böyük müharibəyə yəni deklarativ addım idi də? Bəli, bəli, sadəcə o deklarativ addım idi. Həm də axı avqustun 25-də Fransa və Böyük Britaniyanın yazılı şəkildə Polşanın təhlükəsizlik qarantı rolunda çıxış etmək haqqında öhdəlik götürmüşdülər. Və istər istəməz sentyabrın 3-də belə bir müharibə elan etməyə məcbur oldular. Və çox maraqlıdır ki, bu müharibə başlamazdan əvvəl o dövrdə İtaliyanın xarici işlər naziri var idi, Graf Ciano. Graf Ciano'nun gündəliyi çap olunub, o kitab şəkildə çap olunub. Orada Graf Ciano belə bir hadisə yazır ki, deməli mən
Ribbentrop'la görüşdüm. Ribbentrop'la bu məsələləri müzakirə etdi. Polşa məsələsini müzakirə etdi. Və Ribbentrop dedi ki, Fransa və Böyük Britaniya müharibəyə qoşulmayacaq. Amma Ciano əksini sübut etməyə çalışdı. Və deyil, bizim aramızda bir bərk gəldik. Bir-birimizlə mərk gəldik ki, Fransaya, Britaniya qoşulacaq, yoxsa qoşulmayacaq. Amma nəticə etibarilə Ciano mərci uddu. Yəni, Fransa, yəni, bu onun göstəricisi idi ki, Hitler inanmırdı. Hitler inanmırdı ki, Böyük Britaniya və Fransa müharibəyə qoşulacaq. Çünki bunun üçün əsasları da var idi. 1938-ci ilin martında Avstriyanın anşüyüsü edilmişdi. Yəni, Avstriya birləşmişdi. Üçüncü reyxə. Qalib dövlətlər, Böyük Britaniya və Fransa buna loyal münasibət göstərmiş, hətta təqdir etmişdilər ki, iki xalqı birləşə bilərlər. 1938-ci il, bunun ardınca sentyabrında hadisələri baş verdi. Yəni, Münxen gəldi, artıq Chamberlain və Daldiye gəldi Hitlerlə. Müqavilə imzalandı, Çexoslovakiyanı qurban. Churchill'in məşhur ifadəsi var idi, onlar... deməli, maraqlı bir ifadə işlətmişdi vaxtı Churchill, çox tarixdə qaldı. Necə idi o ifadə? Onlar istəyirdilər, deməli, sülh olsun, nəyisə qurban verdilər, nəticədə heç nə olmadı. Yəni, bəli, Churchill faktoru doğrudan yəni, da... Yəni, uduzdular da, onları ittiham edir ki. Bəli, doğrudan da Churchill faktoru çox maraqlı faktordur. Məhz o üzdə olan siyasətlər arasında o dövrdə Avropada gecənə Churchill idi ki, Hitlerə qarşı açıq mübarizənin tərəfdarı idi. Yəni, gecənə, bəlkə də gecənə siyasətçi idi ki... O təhlükənin miqyasını daha adekvat görürdü və təsəvvür eləyirdi. O başa düşürdü ki, bu Hitlerin ritorikası necə idi? Hitler axı demirdi ki, mən Hitler maksimum gizlətməyə çalışırdı axı. Hitler sübut eləməyə çalışırdı ki, bəs elə bir vəziyyət yaranıb ki, Almaniyanın xilası naminə biz bu addımlar atmalıyıq. O özünün ekspansiyonist, özünün təcavüzkar rolunu maksimum deməli maskalamağa çalışırdı. Mən deməli yadıma bir məsələ düşdü. Onu deməli sizin diqqətinizə çatdırım, fikrinizi bildirərsiz. Faktı ki, bu Avstriya dedik. Bax, bu deməli Ukrayna müharibəsi ərəfəsi iki məsələ ki, yadıma düşən iki məsələni və çox mühüm olan iki məsələni məsələyə də baxmağımız lazımdır. Bax, dedi ki, Avstriyanın şey oldu, anşlüsü oldu da 38-ci ildə. Hitler deyirdi ki, bu Avstriyalılar Almandır da. Yəni, bunlar axı başqa millət filan deyil. Hətta deyəsən bir dəfə demişdi ki, onlar biraz şey Almandır da. Yəni, belə biraz deməli onlar haqqında. Örçən də özü orada doğulmuşdu da, elə deyildi. Avstriyalı idi. Nəysə, bax, 2021-ci ildə, mən demək istəyirəm ki, bu indiki dövrə qayıtmaq, çünki tarixdən danışsaq, o bitib tükənməyən şeylər var. Təbii, maraqlı şeylər var, amma indi bizim deməli, bizim proqramımız tarixin özü qədər uzun deyil də, məsələ burasındadır. Deməli, 2021-ci ildə yadınızdadır Putinin bir məqaləsi çıxdı. Sübut eləmək istəyirdi ki, əşi, Ukrayna xalqı yoxdur. Bəli, bəli, bəli. O şey ki, Hitler eləyirdi, Hitler sübut eləməyə çalışırdı Avstriyalar haqqında. Eyni ritorika ilə də bu, deməli, danışırdı. Və o bayaq dediniz ki, Stalin filan, yəni bunlar hamısı təbii ki, pərdələməyə çalışırdılar. Həm Stalin, indi ola bilsin ki, deməli, Stalin daha ustalığına elədi, amma elə Hitler də çalışırdı, sübut eləsin ki, elə bir vəziyyət yaranıb ki, yəni biz məcburuq bu addımlar atmağa, yəni manipulyasiya təhlükəsli anlayışı ilədir. 2021-ci ilin sonlarında dünyada təhlükəsizlik deməli sisteminin qurulması, inkişaf elətdirilməsi, nə bilim münasibətlərin dərinləşdirilməsi filan bir sənəd ortaya qoydu Rusiya. Surxan bəli, bəli, bəli. Onu səhv eləmirəmizə Amerikalılara Putin təklif elədi də. O nə idi? Deməli, 2021-ci ildə Birləşmiş Ştatlar prezidenti cənab Biden Cenevrədə Putinlə görüşdü. İyunun 16-sında.
Və çox vaxtı qapalı görüş keçirildi, iki tərəfli görüş keçirildi və görüşdən sonra Biden nə bəyanat verdi? Biden belə bir bəyanat verdi ki, Putin qatildir. Hə, o şey, üzr istəyirəm, yox. Bəy, məncə o mart ayında olmuşdu, deyəsən. Yox. Jurnalistlərdən birindən söhbətdə demişdi. Bəli. Ondan sonra iyun görüşündən sonra jurnalist qatil demişdi. O bəli, qatil demişdi. Putin qatildir. Putin qatildir. Və dedi ki, və eyni zamanda qeyd etdi ki, biz Putinlə məsələləri müzakirə etdik və mən dedim ki, Putinə dedim ki, sən təkliflərini bizə yazılı şəkildə təqdim et. Və 6 ay vaxt vermişəm. Təkliflərini təqdim etsin Putin. Və bu 6 ay nə vaxtdır? 2021-ci il dekabrın 16-sında. Məhz 2021-ci il dekabrın 16-sında Rusiya Xaricişlər Nazirinin müavini Ryabkov Rusiyanın Avropada təhlükəsizliyə dair təşəbbüslərini rəsmi şəkildə Vaşinqtona və Brüsselə təqdim etdi. Yəni NATO-ya, Avropa Birliyinə təqdim etdi. Və ondan əslində bu təşəbbüs, bu təklif deyildi. Bu ultimatum. Yenidən şarkı dünyada yenidən o bayaq qeyd etdiyimiz kimi Stalin kimi Şarkı Avropanın yenidən bölüşdürülməsi, daha dəqiq desək Şarkı Avropanın Rusiyanın nüfuz dairəsinə qaytarılması, soyuq müharibə dövrünün politikasını, soyuq müharibə dövrünün geopolitikasını Avropada, Şarkı Avropada bərpa etmək niyyətidir. Yəni orada təklif olunurdu ki, əsas NATO 1997-ci il sərhədlərinə qayıtmalıdır. Yəni NATO 1997-ci il sərhədlərinə qayıtması nə deməkdir? Deyim, mən deyəsəm bu şərt deyək bunu çəyirəm mən. Ha, oldu. Surxan bəy. Surxan bəydə problem yarandı, amma deyir indi həll edərəm. Aha. 1997-ci ildə ki bu hadisələr baş verdi və gəl 1997-ci ildə ilk dəfə olaraq NATO-nun şərqə doğru genişlənməsi haqqında rəsmi qərar qəbul olunmuşdu. Və NATO ilk dəfə bu qərar əsasında 1999-cu ildə ilk şərqə doğru genişlənmə prosesi başladı. Polşa, Macaristan, Çexiya və s. ölkələr ilk dəfə olaraq NATO. Yəni bu o demək idi ki, Putin yenidən Şərqə Stalin kimi yenidən Şərqə Avropanı Rusiyanın nüfuz dairəsinə daxil etmək niyyətində idi. Və o dövrdə 1900 və Stalin Hitler nəyə görə Stalində münasibətləri belə deyək də gərginləşdi. Problemin kökündə o dayanırdı ki, 1939-cu il 23 avqust gizli Molotov-Ribbentrop protokoluna əsasən gizli protokol idi, təbii ki, həmin protokol. Amma o qeyd edim ki, o protokolun gizliliyi heç də uzun sürmədi. Noyabr ayında Fransada bütün mətbuat həmin protokol haqqında informasiyalar yayıldı. Və sonradan Vaşinqtonda da, Vaşinqton mətbuatı, Amerikada da mətbuatda bu barədə informasiyalar getdi. Amma SSR uzun müddət, bütövlükdə 1989-da kimi bunu inkar edir. Ha, inkar edir, həmişə inkar edirlər ki, olmaq. Ha, inkar edir. Deməli, Hitlerin Stalinlə bu protokola, bu razılaşmaya şübhə ilə yanaşmasına təkən verən əsas faktor ondan ibarət oldu ki, Stalin şərtləri pozdu. Xüsusilə də bu Rumuniya aid idi. Protokola əsasən Bessarabiya Rusiyaya birləşdirilirdi, SSR-yə birləşdirilirdi. Amma SSR-i Sovet qoşunları Bessarabiya ilə Rumuniyanın Bessarabiya ərazisi ilə yanaşı eyni zamanda yuxarı Bukovinanı da işğal etdilər. Və yuxarı Bukovinanı işğal edilmək o dövrdə Rumuniya Avropada yeganə neft istehsal edən ölkə idi. Və Hitler də Antonescu idi da o vaxt onların lideri. Bəli. Diktator deyirdilər. Antonescu idi. Və Hitler də Rumuniyaya özünün bir neft bazası kimi yanaşırdı. Və Hitler burada şübhələndi.
Şübhələndi ki, əgər yuxarı bu kabinaya Sovet qoşunları çıxırsa, o ərazilər nəzarəti götürsə, bu o deməkdir ki, Hitlerin neft bazası hesab etdiyi ərazilərə Rus Sovet qoşunları birbaşa nəzarət edər və hücum edib istənilən an işğal edə bilərlər. Yəni Hitler ilk dəfə bunda şübhələndi. Amma biz nəyi müşahidə etdik? 1939-un bu razılaşmadan sonra, sentyabrın artıq sentyabrın 16-sında ki mərkəzi Varşava hökuməti Rumıniyaya qaçdı, artıq məğlub olmuşdu Polşa və sentyabrın 17-sində, yalnız sentyabrın 17-sində, yəni Böyük Britaniya və Fransanın ciddi bir müqavimət göstərmədiyini görən Stalin məhz sentyabrın 17-sində Şərqi Polşaya daxil oldu. Və beləcə Polşa ərazisi bölüşdürüldü və bundan sonra Almanya ilə SSR arasında sərhədlərin demarkasiyası haqqında gizli protokol imzalandı. Və bu sentyabrın 28-də, yəni 39-cu il sentyabrın 28-də Ribbentrop yenidən SSR-yə gəldi və o dövrdə sentyabrın 28-də SSR ilə Almanya arasında dostluq və sərhədlər haqqında müqavilə imzalandı. Eyni zamanda yenə də növbəti gizli protokol imzalandı. Həmin gizli protokola əsasən SSR ilə Almanya arasında sərhədlərin demarkasiyası, demarkasiya xətti, deməli burada çaylar arası Narev, Visla və San çayları iki ölkə arasında, Almanya SSR arasında demarkasiya zonası yaranır. Eyni zamanda Litva verildi SSR'ni, Almanya Litva'dan imtina etdi, Litva'ya olan iddialarından imtina etdi və Litva SSR'nin nüfuz dairəsinə verildi, daxil edildi. Və bildiyiniz kimi o dövrdə və qalırdı yeganə dövlət Finlandiya. Bircə dəqiqə, Litva verildi, Latviya, Estoniya. Latviya və Estoniya hələ 1930 avqustun 23-də verilmişdi nüfuz dairəsinə. Litva qalmışdı, onun da məsələsi. Litva Almaniyanın nüfuz dairəsinə daxil olmuşdu, amma 1939-un sentyabrın 28-də növbəti gizli protokola əsasən Litva verildi. Yəni Baltikyan ölkələr deməli keçdi Sovet İttifaqının nəzarətinə. Orada qaldı Finlandiya. Bəli, yerdə qaldı Finlandiya və Finlandiya müqavimət göstərdi. Və Sovet tarixşünaslığında və o cümlədən müasir dövr Rusiya tarixşünaslığında bu məsələ tamamilə belə deyək ki, manipulyasiya edilir. Faktlar saxtalaşdırılır, saxta tarix kimi göstərilir. Əslində isə məsələ nədən gedirdi? O dövrdə Finlandiya sərhədləri Sankt-Peterburqun idi ki, Sankt-Peterburq o dövr Leningradın tam yaxınlığında idi. Və Finlandiyanın ərazisi doğrudan da geniş idi. O şimal ərazi, Kareliya ərazilər və s. Və SSR-nin belə hesab belə SSR-nin məqsədi heç də Leningradın mühafizəsi, təhlükəsizlik məsələsi deyildi. SSR-i təklif edirdi ki, Finlandiyanın Baltik dənizindəki adalarında, o cümlədən Yarmada var idi. Orada Yarmada da Rusiya SSR-nin hərbi bazaları yaradılsın. Və Finlandiya buna etiraz edirdi ki, mənim ərazimdə nəyə görə Sovet bazaları, hərbi bazaları yaradılmalıdır. Və danışıqlar gedirdi. Moskvada danışıqlar gedirdi. Məhz Leningradın təhlükəsizliyi məsələsi Finlandiya SSR-i danışıqlarının 6-cı raundunda qaldırıldı. Yəni 5 raundda belə bir məsələ yox idi. SSR-i sadəcə olaraq məcbur etmək istəyirdi ki, Finlandiyanın orada hərbi bazalar yaradılsın. Əgər hərbi bazalar yaradılar deyilsə, artıq o zaman Leningradın təhlükəsizliyi üçün heç bir problem yox idi. Çünki Finlandiyanın sosialistləşdirilməsi problem deyildi. Necə ki, biz bunu sonralar 1940-cı il Pribaltikada gördük. Pribaltika ölkələrində gördük. Latviya, Litva və Estoniyada gördük. Amma Sovet İttifaqı Finlandiyanı sosialistləşdirə bilmədi. Çünki bilmədi. Müharibəyə girdi və uduzdu. Bəli, faktiki uduzdu. Bəli, faktiki uduzdu. Təsəvvür edin ki, 1939-cu il noyabrın 30-da Sovet qoşunları həmin əraziyə daxil, Finlandiya ərazisinə daxil oldu, müharibə başlandı. Martın 40-cı il martın 12-sinə kimi
devam eden muharebe ve bu muharebede statistikaya göre indi son dövrler Rusya özünün məlumat, statistik məlumatlarına göre Sovet koşulları həmin müharibədə 130 minə yaxın ordu itirdi, insan itirdi, hərbiçi itirdi. Finlandiya ilə. Bəli, Finlandiya ilə müharibə 130 General Mangey miydi də o? Mangey. O biabırçı məğlubiyyət idi. Çox böyük. Finlandiya, kiçik Finlandiya, kiçik Finlandiya isə təxminən 30 minə yaxın ordu insan itirdi. 30 minə yaxın. Hə, böyük böyük itkiləri oldu. Sovet İttifaqı məğlub oldu orada. Bəli, bu bir növ SSR-nin hərbi baxımından, o dövrdə SSR-nin hərbi baxımından necədən zəif oldu müasir dövrdə. Ukraynada bəlli oldu ki, bunlar bəli, haqqında şişirtmə, ikinci ordu şişirtmədir. Şişirtmədir, faktlar şişirtmə və mifdir. Və o dövrdə, o dövrdə Sovet qoşunları kütləvi şəkildə finlərə bilərəkdən əsir düşürdülər. Çünki nəyə görə? Çünki yemək və soyuqdan qorunmaq üçün finlərə bilərəkdən əsir düşürdülər kütləvi şəkildə Finlandiya ordusuna, Sovet qoşunları. Həm də Sovet qoşunlarının birincisi geyimi o səviyyədə deyildi. Yəni soyuqdan müdafiə olmaq üçün müvafiq geyimə malik deyildi. Eyni zamanda Sovet qoşunlarının texnikası yox idi. Təsəvvür edin, o dövrün bəzi müharibədə iştirak etmiş şəxslərin memuarlarında hətta yazdıqlar, ev yazdıqları məktublarda da bu görünür. Hətta təsəvvür edin, deyir, Sovet qoşunları əmir verilir, hücuma keçir, amma silah yoxdur, tüfək yoxdur. Ağac verir, ağacdan, taxtadan tüfək verirdilər bunlara. Yəni, bu səviyyəsiz kifayət qədər... Böyük dövlət, yəni Sovet Finlandiya kiçiydi ərazicə, əhalicə, amma doğrudan da Sovet dövlətinin o çox biabırçı bir məğlubiyyətidir. Surxan bəy, Surxan bəy, necə düşünürsünüz? Rusiya nə vaxt eyni aqibəti yaşayacaq? Mənə elə gəlir ki, Rusiya, əslində Rusiya uduzub bu müharibəni. Çünki yəni Rusiya istədiyinə nail ola bilmədi və digər tərəfdən də əlbəttə ki, Qərb çox ciddi şəkildə Ukraynanın müdafiəsinə qalxdı. Məsələn, son bir neçə gün əvvəl məlumat yayılmış, 334 milyard dollar Qərb Ukraynaya yardım göstərir. 334 milyard dollar. Və Qərbin Ukrayna üçün gördüyü ən böyük işlərdən biri odur ki, faktı ki, Ukraynanı hava hücumundan müdafiə sistemi qurulub, ona görə də Rusiya istədiyinə nail ola bilmədi. Yəni, bir ara onlar hesab eləyirdilər ki, elə buraq ölkəni darmadağın eləyək, tipik öz stillərində, amma mümkün olmadı və bəlli oldu ki, yox. Sovet ordusu da bu heç də o haqqında danışılan ordu deyil və son vaxtlar baş verən hadisələr də hərb tarixinə yazılacaq hadisələrdir. Həm də nəinki hərb tarixinə, həm də bir siyasi tarixə, çünki fikir verdiniz də bu bir neçə iclas keçirtdi. Deməli tapşırıqlar verdi bu Putin. Amma bir nəticə yoxdur. Gah onu təyinlədi, gah bunu, gah nə Bortnikovu, Zolotovu, nə bilim Dyumini. Bir nəticə yoxdur. Dünən bir məlumat var idi. Bu Kurçatovdakı bu atom elektrik stansiyası ətrafında güclü mühafizə sistemin qururlar. Yəni bu çox maraqlıdır. Bax bu tarixi həqiqətlər, tarixdə baş vermiş hadisələr də bizə əlbəttə ki deməli müəyyən nəticələr çıxartmağa imkan verir də. Bax, konkret bax o vaxt o ikinci dünya müharibəsində dönüş məsələsi var idi. Deyirdilər ki, ikinci dünya müharibəsində dönüş Kurskdan başladı. Kursk orada qövsündən başladı. Və bu Stalingradda deyirlər, Kurskda deyirlər. Aha, yəni Kursk Stalingraddan biraz sonra idi də, deyəsən 43-cü il. 43-cü il. Biraz sonra idi. Artıq Stalingrad Kursk belə baxanda yəni daha yaxındır da bu Berlin istiqamətinə daha yaxındır da bu Avropaya daha yaxındır. Orada deyəsən də oradan da bir şey olmuşdu. Yəni yəni böyük itkilər oldu amma böyük tank döyüşü olmuşdu da. Faktdır ki, böyük bolşoy tankovoy srazheniye. Amma maraqlı bir şey var ya bu
Yəni biz tarixdə baş vermiş hadisələr bəzən diqqət veririk, çünki bəzən oxşarlıqlar da çox olur da. Avqust ayı bu deməli bu avqust ayında baş verdi də bu hadisə. İndi o Kursk döyüşü iyul ayında olmuşdu. Faktiki ilə eyni vaxta düşürdü. Orada indi rusların irəliləyişi olmuşdu. Amma bu avqust ayının 12-sində Kursk gəmisi batdı. Kursk gəmisi batdı avqustun 12-sində. Amma Ukrayna ordusunun hücumu başladı avqustun 6-sında və bəlli oldu ki, hətta bunu artıq dünən bir məlumat var idi, bir Danimarkalı Niderlanddan bir ekspertin rəyini oxudum. Deyir ki, Ukraynalılar sübut elədilər ki, Qərb heç də haqlı olmayıb bunların. Yəni Rusiyanın nazı ilə köbü desə biraz çox oynayıblar. Güya belə qırmızı xətt var, güya orada qırmızı xətt var. Yəni Ukraynalılar göstərdilər ki, axı bu heç də o qədər də qüdrətli ölkə deyil, ordu deyil. İndi hadisədən xeyli vaxt keçib və bəlli olur ki, deməli bunlar axı bunlar heç bir ciddi uğur qazana bilmirlər. Necə bilirsiniz? Və maraqlıdır ki, artıq daha deməli sərt addımlar Ukrayna tərəfindən belə söz-söhbətlər də var. Deməli, biz, üzr istəyirəm, Surxan bəy, biz verilişimizin sonuna gəlib çatırıq. Təəssüf ki, imkanlarımız geniş deyil, amma biz sizinlə tarix mövzuda söhbətlərimizi davam etdirəcəyik ki, deməli, Kursk məsələsi, bu Kursk fenomeni haqqında fikirlərinizi mən bilmək istəyirəm. Bu Kursk hadisələri əslində bu bir epizoddur. Sadəcə o, böyük bir prosesin bir tərkib hissəsində baş verən bir epizoddur. İkin dünya müharibəsi haqqında danışanda belə bir aforizm var ki, İkin dünya müharibəsi zamanı Stalin dünyanı İvana, İvanı isə dünyaya göstərdi. Yəni, istər-istərməz müharibədə iştirak edən Rus İvanı, dünyanı gördü, Avropanı gördü. Eyni zamanda Avropa, dünya İvanı da gördü. Bəli. İvan nədir? Bəli. İndi bu Putin də Ukrayna müharibəsi dünyaya Rus ordusunu göstərdi. Yəni Rus ordusu haqqında mifləri darmadağın etdi. Əslində Kursk hadisələri gözlənilən idi. Yəni Kursk'da baş verən hadisələr Rus qoşunlarının, rəsmi Moskvanın buna müqavimət göstərməməsi bu gözlənilən idi. Biz bunu nə vaxt gördük? 2023-cü il iyunun 23-də Prigojinin rəhbərliyi ilə Wagner qrupunun demək olar ki, heç bir müqavimət göstərmədən Moskvaya istiqamətində hərbi yürüşündə gördük. Faktik olaraq onun qarşısında çıxara biləcək qüvvə yox idi. Hə, o da üzr istəyirəm, Surxan bəy, o vaxtı Lukashenko bir açıqlama vermişdi, çox pis vəziyyətə saldı. Yəni, dəhşətli bir sirrin üstünü açdı ki, vəziyyət pis idi. Yəni, gizlənmişdilər, yəni Rusiya rəhbərliyində çox az adam var idi ki, nəsə eləmək istəyirdi, qalanları... Mümkün deyil. Yəni, siz təsəvvür edin ki, o dövrdə artıq dövlət dumasını müdafiə etmək üçün hərbi uçilişdən tələbələri gətirmişdilər. Dövlət dumasının müdafiəsini təşkil etmək və s. Yəni, ordu yoxdur. Yəni, ölkənin daxili nəzarətsizdir. Bütün qüvvələr olan, bütün potensial, bütün qüvvələr, real qüvvələr Donbasa və Kırma istiqamətində. Orada da ciddi uğur əldə edə bilmirlər. Üzr istəyirəm, Surxan bəy. Deməli, mən o günü verilişimdə də dedim, 10 ildir, səhv eləmirəmsə, bu Putin bu Donetsk-ı götürmək istəyir. Donetsk şəhəri, yəni Ukraynanın əlindədir, elə deyilmi? Yəni Donetsk şəhəri. Bu 10 ildir bu şəhəri götürə bilmir. 10 ildir, yəni heç şürə. Amma başqa bir şey deyim, mən sizin diqqətinizi nəyə cəlb eləmək istəyirəm. Axı, bu Putin bir müddət əvvəl dedi ki, bizim orada, Ukrayna ərazisində 470 minlik qoşunumuz var. Alman mətbuatında bir məlumat var idi ki, 600 minə çatdırıblar. Nə bilim, ilin axırında 800 min. Biz yaxşı bu, Putin özü demişdi ki, 470 min. Və almanlar da deməli, çox mötəbər mən bilirsin adən demişdi ki, daha böyük qüvvələr cəlb eləyə biliblər.
600 mindən söhbət gedir ki, yəni avqust ayına qədər Ukraynanın, deməli Rusiyanın Ukraynada işğal etdiyi ərazilərdə 600 minlik qoşun var. Lap tutalım ki, bu Putinin dediyi 4G, hanı bəs bu qoşun ki, bu deməli gah deyirlər 3 minlik qüvvə yeridə bir şeyə, Kurska aparıblar, gah 5 minlik, hanı bəs bu qoşun? Qoşunlar ola bilər. Söhbət ondan gedir ki, ikinci dünya müharibəsində biz nəyi gördük? Sovet qoşunları SSR-nin qalibiyyətinin əsasında insan resursu dayanırdı. Amma 21-ci əsr müharibəsi, bu tamamilə fərqli müharibədir. Bu artıq texnologiyalar müharibəsidir. Bəli, artıq burada dron müharibəsidir. Bəli, texnologiyalar dron müharibəsidir. Və burada artıq sən 100 milyon, 500 milyon, 1 milyon da, yəni burada insan faktoru, insan faktorunun çoxluğu, ordunun tərkibinin çoxluğu məsələni həll etmir. Əsas texnologiyalar, hərbi texnologiyalardır və bu Ukrayna müharibəsində sübut olundu. Əgər doğrudan da İnsan faktoruna əsaslansan, onda Ukrayna çoxdan məğlub olmalı idi Rusiyaya və Rusiya Ukraynanı çoxdan tutmalı idi. Amma buna nail ola bilmir. Qərb müttəfiqlərin və Avropanın hələ göstərdiyi o hərbi texnologiyaları təxminən bir deyək ki, potensialının real hərbi texnologiyanın təxminən 25-30% Ukraynada istifadə olunur. Qərb hərbi texnologiyasının. Və indi təzəvvür edin, bu 60-70 faiz. İstəyirəm, biraz çürümə müharibəsi təəssüratı yaranır. Bəli, və bu normaldır. Rusiyanın tamamilə taqətdən salınması prosesi gedir. Hərbi strateji baxımdan taqətdən salınması və bu proses nəticəsində biz prosesləri təhlil edəndə hadisələri kronologiyasının dinamikasını təhlil edəndə biz nəyi görürük? Biz görürük ki, artıq Rusiya özünün geopolitik maraqlarında geostrateji idarəçiliyi itirir. Yəni geostrateji idarəçiliyi itir Rusiyada və bu proses gedəcək və bu proses bütövlükdə yalnız burada Rusiya məsələsi deyil. Rusiyanın məğlubiyyəti Avrasiya məsələsidir. Avrasiya məsələsi bütövlükdə dünya siyasəti məsələsidir. Və heç də təsadüfi deyildir ki, Ukrayna məsələsində, Ukrayna müharibəsində bir nə deyilir? Yeni dünya nizamının əsasları formalaşdırılır. Və biz bunu gördük NATO-nun genişlənməsində, bu prosesdə NATO-nun genişlənməsində və bu NATO genişlənməsi ilə Rusiya Baltik dənizindəki mövqelərini itirdi. Əgər soyuq müharibə dövründə Rusiya SSR-i Baltik dənizini təxminən 56%-ə nəzarət edirdisə, 56% SSR-nin nüfuz dairəsində idisə, Baltik dənizi artıq bu müharibədə Finlandiya və İsveçin NATO-ya üz qəbul olması ilə Rusiyanın Baltik dənizindəki nüfuz dairəsi 7% edir. 93% NATO, yəni Baltik dənizi faktik olaraq NATO-nun daxili dənizinə çevrilir. 93% Baltik dənizinin 93% hövzəsi NATO-nun nəzarətindədir. İndi söhbət Ukrayna müharibəsi, bu məhz Ukraynada baş verən proseslər, Ukrayna müharibəsi Qara dəniz uğrunda gedən əslində mübarizədir. Və Qara dənizdən Rusiyanın vurulub çıxarılması çox böyük əhəmiyyətə malikdir. Və bu proses əslində 92 illərdən gedir. Əgər yadınızdadırsa, 92 illərdə ATƏT-in İstanbul sammiti keçirilirdi və orada Rusiya prezidenti, Ukrayna məsələsi qaldırıldı. O vaxtı Amerika Birləşmiş Ştatlarının prezidenti Bill Clinton idi. Və konferans, o sammitdə çıxış edən Putin əsəbləşib, hətta Clintona Sukinson da demişdi. Yəni, Ukrayna məsələsi müzakirə olurdu orada. Yəni, bu proses həmişə gedir. Bu proses həmişə gedir. SSR-i dağılandan sonra, SSR-i süqut edən, əslində SSR-i dağılmamışdı, SSR-i indi dağılır. SSR o 1991-ci il dekabrındakı deyilən SSR-i dağıldı. Dağıldı, bu formal dağılmadı. Amma real SSR-nin demontajı indi gedir, Ukrayna müharibəsində gedir. Və bu Ukrayna müharibəsindən SSR-nin faktiki olaraq demontajı prosesi dedi. Sadəcə olaraq SSR öz formasını dəyişmişdi. Bəli, dəyişmişdi öz formasını. Maskasını dəyişmişdi. İndi bu maskanın demontajı... Mahiyyətcə qalmışdı.
Bəli, mahiyyəti qalmış və qalır. Hələ Bəli. Orta Asiya respublikalarında Bəli. qalır, Azərbaycanda Bəli. qalır, Gürcüstanda indi sual altında qalacaq, qalmayacaq. Yəni bu SSR-nin demontaj prosesi hələ indi gedir. Mən bir şey deyim, bu yaxınlarda mən rast gəldim ona, çox mən təəccübləndim. Bu Helsinki komissiyası sosial şəbəkələrdə mən ona görə təəccübləndim ki, bu Helsinki, ABŞ-ın Helsinki komissiyası bu çox Bəli. ciddi bir təşkilatdır da, təbii ki, ciddi bir strukturdur. Parlamentin həm qanunverici orqanın, həm də icraçı orqanın nümayəndələrindən ibarət bir strukturdur. Onlar son vaxtlar nəyə diqqəti cəlb eləyirlər, Surxan bəy? Öz sosial şəbəkələrdə paylaşır. Rusiya, o Lenin vaxt ilə demişdi, xalqlar həbsxanası. Bunlar indi o məsələni başlayıblar aktuallaşdırmağa ki, Rusiyada xalqlar əsarət altında da onlar azad olmalıdırlar. Mənə belə gəlir ki, artıq növbə deyəsən, bəzi yeni dairələr hesab eləyir ki, bu növbəti mərhələdə bitirmək lazımdır. Əslində Rusiya imperiyası nə qədər o böyük ərazidə qalacaq, o təhlükə mənbəyi olaraq Təbii, qalacaq. təbii, təbii qalacaq və bu məsələ 60-cı illərdə də müzakirə olunmuşdu. Deməli 60-cı ildə 60-cı illərdə də 62-ci ya 63-cü il idi. BMT Birləşmiş Millətlər Təşkilatının Baş Assambleyasında deməli kolonializm, niyə kolonializm dünyadakı müharibədən sonra kolonializm koloniyaların məsələsi müzakirə. Onların azadlığa çıxması, bildiyiniz kimi o Britaniya imperiyasının kolonyaları öz müstəqilliklərini elan etdi və s. Fransa və s. Və o dövrdə BMT-də bu məsələlər müzakirə olduqda Xruşov rəhbərliyi edirdi. Altmış. Sovet nümayəndə heyətində özü şəxsən iştirak edirdi həmin assambleyada. Və Britaniyanın BMT-dəki nümayəndəsi Patrick Dean çıxış edərək belə bir ifadə işlətdi ki, yaxşı, imperiya dağıldı, Böyük Britaniya öz koloniyalarına müstəqillik verdi, Hindistan və Sovet Pakistan. İttifaqı. Bəs biz nə vaxt Ukraynanı, Moldovanı, Belarusiyanı, Kazakistanı, Azərbaycanı, Gürcüstanı, Ermənistanı müstəqil dövlət kimi görəcəyik? Və o da və bu çıxış zamanı bəs o məşhur hadisə baş verdi. Ayaqkabısını Yəni Xruşov ayaqqabısını çıxarıb tribunaya döyür və Sovet nümayəndə heyəti əllərini belə tribunaya döyürlər. Yəni etiraz edirlər. Yəni bu məsələ həmişə gündəlikdə olur. Sadəcə olaraq müəyyən zaman daxilində onun aktuallaşması olur, müəyyən zaman daxilində geri çəkilməsi olur. Amma məsələ bundadır ki, bəli, bilirsiniz, burada bu məsələdə Rusiya çox böyük strateji səhvə yol verir. Rusiya üçün ən böyük təhlükə heç də NATO-nun şərqə doğru genişlənməsi deyil. Rusiya üçün ən böyük təhlükə şərqdən gəlir, Çindən gəlir. Amerika rəsmi Vaşinqton və Brüssel heç vaxt Rusiyanın hər hansı bir ölkənin, o cümlədən Rusiyanın ərazi bütövlüyünü ciddi şəkildə sual altına almır. Əgər orada proseslər baş vermirsə, real mərkəzdən qaçma prosesləri baş vermirsə, onlar heç vaxt o ölkələrin, bu Rusiyanın ərazi bütövlüyünü sual altına almırlar. Yeganə Rusiyanın ərazi bütövlüyünü sual altına alan ən böyük iri dövlətlərdən ən iri dövlət Çindir. Və Rusiya çox böyük strateji səhvə məğlubiyyətə gedir. Və SSR dağılandan sonra Rusiya, Sovet, bu müstəqil Rusiya Çinə 10 bin kvadrat kilometr torpaq sahəsi verir. Yəni Çin Rusiyadan 10 bin kvadrat kilometr ərazini alır və bu iddialar davam edir. Və Çində belə hesab edirlər ki, Çinin sərhədləri Rusiyanın Baykal gölüne dek olan arazilere dek uzanmalıdır. Yani faktik olarak bu proses gedir. Çin faktik olarak Rusiyanın Baykal gölüne dek olan arazileri faktik olarak merhaleli şekilde anneksiyadır, özünde birleştirir. Ama Rusya'da bunu anlamırlar. Anlayanlarsa doğrudan da var, anlayanlar var ama onlar çok azlar. Ha, onu 2008-ci ildə səhv o seçkilərdə Yaroşenko vardı orada. Mərkəzi Bankın rəhbəri olmuşdu. Mən çox təəccübləndim. Mən onu sırf belə texnokrat kimi tanıyırdım. O Yaroşenko seçki kampaniyasında iştirak eləmişdi.
Mənim çox yaxşı yadımdadır ki, onun belə bir ifadəsi var idi ki, Çin, Rusiyanı Çinin tədrici okupasiyasının qarşısına bəli, almaq. Bəli, bəli. Amma çox təəssüflər olsun ki, indi Rusiya hakimi bu Putin başda olmaqla bunların aşırı anti-qərb deməli qəzəbi, qərbə olan nifrəti ona imkan vermədi. Mənim çox yaxşı yadımdadır, bir qərb diplomatı ilə mənim bir söhbətim birisinə var. 10-11 il əvvəlin söhbətidir. O qərb diplomatı dedi ki, biz Rusiyanı heç cürə təsəvvür edirsiniz, 11 il əvvəlin söhbəti. Dedi, biz heç cürə Rusları başa sala bilmirik ki, sizin üçün problem biz deyilik, Çindir. Bəli, İndi təsəvvür edirsiniz, iş o həddə çatıb ki, Çinlilər də çox mürəkkəb adamlardır axı. Bu Sila Sibir qaz proyektini Putin keçirdə bilmir. Putin keçirdə bilmədi onu. Hələ üstəlik bunların müqavilə, bunların görüşündən sonra 30% neft alışını azaldıb. Çin əlbəttə ki, öz zamanını, saatını gözləyir, öz vaxtını gözləyir. Saxlayacaq və Rusiya bu prosesin ilkin mərhələsidir. Rusiya məsələsi prosesin ilkin mərhələsidir. Əgər biz yeni dünya nizamına danışırıqsa, yeni dünya nizamı nədir? Yeni dünya nizamı ilk növbədə geostrateji baxımının əhəmiyyətli, dünyanın geostrateji baxımının əhəmiyyətli regionlarında yeni geopolitik konfigurasiyaların formalaşdırılması deməkdir. Bugün bu proses Rusiyada gedir. Artıq Şərqi Avropa, demək olar ki, o bayaq qeyd etdi, Baltik dənizi, artıq Avropanın, bütövlükdə Avropada yeni bir geopolitik konfigurasiya artıq formalaşır. Yəni bu proses gedir. Növbəti mərhələ. Artıq olacaq yaxın şərq və uzaq sakit okean hövzəsi, Çin. Yəni bu ölkə, bu regionlarda, yaxın şərqdə və sakit okean hövzəsində müharibələr, konfliktlər qaçılmazdır. Bunlar mütləq olacaq. Çünki yeni geopolitik konfigurasiyalar formalaşdırılır. Və bunlarsız yeni dünya nizamının formalaşması qeyri-mümkündür. Yəni biz yeni müharibələri gözləyəcəyik. İlk növbədə indi ola bilər ki, sakit okuyan hövzəsi qabağa düşsün və yaxud yaxın şərq regionu arxa plana. Orada da militarizasiya gedir, hər tərəfdən bəli, gedir. Bəli, bəli, bəli. Təbii. Bu əsas fikir region. Ciddi qarşı durmalarla bunlar müşayiət olunacaq, təbii. Ciddi qarşı durmalar artıq gedir. Məsələn, biz fikir versək, qoyalım ki, Hind okyanı hövzəsində. Hindistanla Çin arasında əsl geopolitik müharibə gedir. Təbii, özə gülməli budur ki, İlham Əliyevin Azərbaycan aparıb salmaq istədi, BRICS-in üzvüdür hər ikisi. Çox maraqlıdır. Baxmayaraq ki, onların arasında o mübarizə əlbəttə təbiidir, təbii əsasları var onun. Surxan bəy, biz bu söhbətimizi bir müddət sonra, yəni deməli belə bu qlobal problemlər, tendensiyalar və deməli konfiqurasiyalar filan bu söhbətlərimizi biz davam etdirəcəyik. Mən sizə minnətdarlığım bildirirəm. Bu gün biz çox yaxşı söhbət elədik. Hesab eləyirəm tamaşaçılarımızın da xoşu gələcək. Maraqlı söhbət elədik. Mən sizə dəvətimizi qəbul etdiyinizə və bizə qoşulub çox maraqlı söhbət etdiyinizə görə minnətdaram. Təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.